Anti-inhisar və istehlak bazarlarına nəzarət dövlət xidməti sahibkarlara polietilen torbalarla bağlı xəbərdarlıq edib. Qurum həmin məhsullar istehlak bazarına çıxarılarkən qanunvericiliyə riayət etməyi tələb edir. Qanunvericiliyin tələblərinə riayət edilməsinə nəzarət məqsədilə İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti tərəfindən müvafiq tədbirlər planı hazırlanır və bu plana uyğun olaraq nəzarət tədbirlərinin həyata keçirilməsi təmin olunacaq. Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti sahibkarlıq subyektlərini bu məhsulların istehlak bazarına çıxarılması zamanı mövcud qanunvericiliyin tələblərinə riayət etməyə çağırır. Qanunvericiliyin tələblərinə riayət olunmamasına görə ciddi məsuliyyət tədbirləri nəzərdə tutulur. Belə ki, bu cür hərəkətlərə görə inzibati xətanın predmeti olan plastik materiallar müsadirə edilməklə vəzifəli şəxslər 1000 manatdan 1500 manata qədər, hüquqi şəxslər isə 3000 manatdan 4000 manata qədər cərimə edilir. Qeyd edək ki, yanvarın birindən qalınlığı 15 mikrona qədər olan polietilen torbaların idxalı, istehsalı, ticarət, ictimai iaşə və digər xidmət obyektlərində istehlakçıya satılması və ya verilməsi qadağan edilib. Plastik qarışdırıcı çubuq, çəngəl, qaşıq, bıçaq, boşqab və stəkanlarla bağlı qadağa isə iyulun birindən qüvvəyə minəcək.